Sürxay'la axırıncı danışığımızda Sürxay mənə deyirdi ki, sən həmişə başını uca tutasan. Əbdül Noçiyev Şuşa uğrunda gedən döyüşlərdə şəhid olan tabor komandiri Sürxay Noçiyevin atasıdır. Deyir ki, balam Füzuli, Hadrut, Cəbrayıl, Qubadlı ilə yanaşı Zəngilanın, doğma Məmmədbəyli kəndimizin də azadlığını yaşadı. Bircə Şuşadan nigaran getdi. Məmmədbəyli'dən sonra o mənə bir kəlmə dedi ki, gedirik yuxarı. Hansı tərəfə dedi yuxarı. Bildim ki, Şuşanı nəzərdə tuturlar. 8-ci günü, 9-una keçən gecə. Hansı ki, o ateşkəs elan olundu və həmin gecə həlak olmuşdu. Ailəli olan Surxaydan geriyə iki körpə balası qalıb. Üzünü belə görmədiyi 2 aylıq Fidan və atasının şəhidliyindən hələ də xəbərsiz olan 5 yaşlı Uğur. Ata hardadır? İşdə. İşdədir. Darıxmısan ata üçün? Hə. Göstər görüm nə qədər darıxmısan ata üçün. O boyda çox darıxmısan. Özünə də dedin? Atasına bənziyən balaca Fidanımız Surxayın ikinci övladıdır. Fidan atası vətən müharibəsinə gedən gün doğulur. Fidanın 40-ı çıxan gün isə ata şəhid olur. Surxay balaca Fidanın adını özü qoydu, amma üzünü heç bir dəfə də olsun görə bilmədi. Gəl görəcəm deyirdi. Ağlamaq səsini eşidənə deyirdi, sənin canına qurban olum. Heç şəklini də göndərə bilmədiniz? Hayır, şəklini də göndərə bilmədi. Telefon özündə olmadığı üçün şəklini də görə bilmədi. Yalnız səsini eşitdi. Surxay bilirdi ki, getdiyi yolun dönüşü olmaya bilər. Elə bu səbəbdən də ailəsini anasına tapşırır. Uşaqlarını mənə tapşırdı. Dedim, gələrsən, sağ salamat uşaqlarını da, ailəni da apararsan yanına da inşallah müharibə qutarar. Mənə sözü oldu ki, uşaqları yığ başına. Mən də dedim, arxa eyni olurlardım bana. Deyirdim, qaqa, sənin arzuların nədir? Bir hərbiçi kimi arzularında hər bir insanın arzusu var. Deyirdi, hərbiçinin iki arzusu olur. Biri general olmaq, ikincisi şəhid olmaq. Hərbiçi o iki arzusunun birinə çatdısa, deməli, həyatda öz arzusuna çatmış sayılır. Surxay, doğma Məmmədbəyli torpağında, uğrunda can verdiyin Şuşamız da azaddır, qardaş. Arzuladığın şəhidli zirvən, şəhadətin mübarək.